Dostum mənə öz həyatında olub keçənləri danışdı və mən qərara gəldim ki, ona dəstək olum. Çünki atası əlil, anası isə yataq xəstəsi idi. Dostum bilmirdi ki, ailəni dolandırsın, yoxsa təhsil alsın. Hər zaman insanlara dayaq olaq. Maddi imkanları zəif insanlara dəstək olmaq bizim mənəvi borcumuzdur. Məhz mən buna görə ona yardım etmək qərarına gəldim.